Salam, hər vaxtınız xeyirli olsun. Gördüyünüz bu pulları evdən çıxmadan, heç bir risk və səhət qoymadan online şəkildə qazanmışam. Mən də salamlayıram hər kəsi və bildirmək istəyirəm ki, bəylər, yəni, bu realdır, həqiqətən də. Çünki mən də inanırdım. Demək deyil ki, xanımına inanırdım, təbii ki, inanıram. Sadəcə olaraq, bu online vasitəsilə pul qazanmağı biraz tereddüt edelim. Yani bu da bir real olan bir şeydir. Çünkü burada her hansı bir həqiqətən de riske getmeden, her hansı bir vesayet koymadan yani bu vesayeti elde edemeyi olur. Sadece olarak özünüze inanınız olsun ve Allah'ın izniyle her şey elde edemeyi olur. Allah istemese ağızdan yapak bile yere düşmez. Hər hansı bir işə başlayanda əvvəlcədən yəni bu işin müəyyən qədər sıxıntıları olur. Amma ki yenə də ki o sıxıntılar olanda siz yenə də ümidsizliyə qapanmayın və özünüzü kilitləməyin. Hər bir işdə uğur əldə etmək istəyirsinizsə riskə getməyə dəyər. Və mən buradan Esmira Günsonova xanıma da təşəkkürümü bildirirəm. Ki, çox sağ olsun bu biznesi burada inkişaf elətdirib Azərbaycanda və bir çox xanımlar da maaşa çıxıblar və yüksək məbləqli vəsaitlər əldə ediblər. Yəni, bu uğurlar göz qarşısındadır. Heç də yalan deyil. Həqiqətən də bu gördükləriniz həqiqətdir. Və bütün bəylərə müraciət edirəm ki, və xanımlarınız bu işlə məşğul olmaq istəyirsə və dəstək olun, inanın. Və həqiqətən də bu pullar əziyyətsiz, hər hansı bir yerə sərmayə qoymadan əldə eləmək olur.